Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Bəli, avtomobil aksesuarımız gəlib çıxıb. Daha doğrusu, aksesuar yox, qurğudur. Avtomobil üçün pult olmalıdır burada. Bizə gəlib çatmağı bir balaca çin hissəsi əzilməyinə baxmayaraq vəziyyəti normal görünür və bu avtomobilin şüşələrinə qaldırıb qapını kilidləyən, bağlayan bir pultdur. Bu üzərindəki şunurlar, bu pultun biri. Bu da ikincisi. Deməli, yəqin ki, siqnalizasiya qapını açan və qapını bağlayan. Gözəl bağı da vardır. Bu isə platası. Pultla məsafədən tutmağından ötəri uzaqdan idarə etmək üçün yəqin ki, infraqırmızı şüaları qəbul edən antendir. Nəysə, bu ustanın işidir. Bizim iki ədəd pultumuz. Ətraflı məlumat əldə edə bilməyinizdən ötəri linki videonun aşağısında yerləşdirmişəm. Buyurub baxa bilərsiniz. Bağlamanın vəziyyəti və qablaşdırma razı saldı. Əgər sizə videomuzu bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Əgər abunə yazılmamışsınızsa, abunə də yazıla bilərsiniz. Sağ olun, Allah amanında.